Kim əqlillə qoyduğu qədəmişkə dəli çıxdı. Dərd çəkməyə, qəm çəkməyə öyrəncəli çıxdı. Məndən sonra Məcnun ilə Fərhadın adı idi. Get aç oxu eşkin dəlilər cədvəli çıxdı. Məcnun mənə öz taleyinin sonunu danışdı. O gəldi mənim taleyimin əvvəli çıxdı. Eşkin ətəyindən Zəli də, mən də yapışdım. Mən axıra can qaldım eşikdə. Zəli çıxdı. Oldum dəli axtardım axı, kimdi günahkar. Öz yarımın axırda bu işdən əli çıxdı. Hərviz, bu nə uydurmadı əfsanədi böylə? Vicdanıma and olsun, əcəb gülməli çıxdı. Thank you.